Salam, biz bugün paxlava bişiririk. Gördüyünüz kimi bir sana yağını əlavə etdik. Bir də balaca kusok qoyuruq. Ona aparırıq əritməyə və 2 stəkan südü qoyuruq qızmağa. Əridikdən sonra yağ üstünə 3 qaşıq çay qaşığı nil əlavə edirik. Süd qızdıqdan sonra südü üstünə tökürük. Və 2 yumurta, bütün yumurtanı qırdıq. Üçüncü ilə dördüncünü yalnız ağını qoyuruq, sarısını isə kənara qoyuruq. Və bir bütün xamanı tökürük içinə. Biz ikili paxlava edəcəyik. Yəni buna görə malzemeler çoxdur. Və yumurtaları da əlavə elədik. Üstünə biraz duz səpirik. Və yaxşı-yaxşı əlimizlə qarışdırırıq. Bir kilogram unu da yavaş-yavaş qarışdıra-qarışdıra əlavə edirik. İçliyimiz de hazırdı, koyuruq kenara. Gördüğünüz gibi bizde çoktu, siz biraz ekledim. Şimdi bu işi şuraya koyayım, 5 yıl geçti. Ve hamuru yaydıq, 2 saat gözlətdik hamuru, sonra yaydıq, üstüne, üzerine de qozu səpirik. Və qoyduq fırında pişdi. Belə alanda ləzzətli oldu. Siz də yedin tövsiyə.